Əgər biz düşüncə tərzimizi, inamlarımızı, hərəkətlərimizi dəyişmək istəsək, hər bir xəstəlik sağala bilər. Bu cümləni oxuyandan sonra demək olar ki, mənim həyatımda çox şey dəyişdi və hətta o elə bir səviyyə gəlib çatdı ki, həyatım bu cümlədən əvvəl və bu cümlədən sonraya çevrildi. Bu cümləni mən Louisa Hay-in Sən həyatını yaxşılaşdıra bilərsən kitabından oxudum. Bu kitab Teaspress nəşriyyatında dərc olunub. Təxminən 215-216 səhifədir. Bu kitabı deyərdim ki, özünü sevmə sənəti adlandırıram bu kitabı. Yəni, bu kitabı oxuyan insanlar artıq özünü sevmə sənətini yiyələnəcəklər. Özünü sevmə sənəti də görürəm ki, ətrafımda olan insanların ən böyük problemlərindən biri özünü sevməkdir. Elə başda olaraq özüm, sizə bir sirr açım. Təxminən bir neçə aya əvvələ qədər mən özümü heç özümü sevmirdim. Ümumiyyətlə, özünü sevmək nədir? Bunu bilmirdim ki, ümumiyyətlə nədir. Yavaş-yavaş indi öyrənməyə başlamışam və bəzən hər hansı bir yanlış hərəkət etdiyimi düşündüyüm andan sonra güzgünün qarşısına keçib özümü tənqid edirdim. Bunların hamısının kökündə özünü sevməmək dayanır. Və bu da təbii ki, hardan qaynaqlanır? Bu da bizə uşaqlıqdan aşılanan tərbiyə, təlimdən irəli gələn bir şeydir ki, biz özümüzü sevə bilmirik. Biz sanki özümüzü bir balaca uşaq kimi qarşımıza qoyub, hər dəfə onu tənqidlər edib, hər dəfə onu hətta ən ağır alçaltma formasında alçaldırıq. Çox təəssüflər olsun ki. Və mən bu kitabla tanış olandan sonra artıq özümə söz vermişəm ki, özümü sevəcəm. Və bu kitabda bir neçə tapşırıqlar var ki, özümüzü sevmək üçün. Əvvəlcə sizə mənim öz hekayəmi danışım və sizə bildirim ki, Louisa Hay-in başqa bir kitabı da var ki, insanların xəstəliklərinin əslində hansı fikirlərdən qaynaqlandığını göstərən bir kitabdır. Və mən də bu kitabda da əslində bəzi hissələr var ki, xəstəliklərimizin səbəbini bizə göstərir. Bir neçə il öncə mən də həkimə getmişdim. Həkim mənə səndə xora xəstəliyi var deyə demişdi və mən çox pis olmuşdum. O anlarım, yəni, çox pis xatırlayıram ki, çox əzab çəkirdim. Əslində, mən bu kitabı oxuyandan sonra gördüm ki, o xəstəliyimin səbəbi əslində hər bir xəstəliyin səbəbi olduğu kimi fikirlərim durulmuş onun mərkəzində. Çünki mən özümü kiməsə bəyəndirmək istəyirdim, öz işlərimi kiməsə sevdirmək istəyirdim və kifayət qədər yaxşı olmadığımı düşünürdüm. Və bu düşüncələr artıq yığılıb-yığılıb mənim mədəmdə xora əmələ gətirmişdi. Halbuki mən o zamanlar neçə həkimə getmişdim, neçə dərmanlar qəbul etmişdim və sağalmırdım. Düzü çox sağ olsun, başqa bir həkim məni sağaltdı. Amma hələ də mən bu xəstəliyin tam olaraq sağalmadığını mənə dedi. Mən düşünürdüm ki, hər fəsildə mən yenə dərmanlar qəbul etməliyəm bu xəstəlikdən sağalmaq üçün. Amma yaxşı ki, bu kitabla tanış oldum və bilirəm ki, artıq mən elə düşünməsəm, mən daha yaxşı baxsam, hadisələrə daha gözəl baxsam və şüur altıma daha gözəl düşüncələri yerləşdirsəm, mən bu xəstəlikdən azad olaram. Mən sizə deyim ki, bu kitabı yazan qadın özü də xərçəng xəstəliyinə tutulub, xərçəng xəstəliyindən və düşüncələrin gücü ilə xərçəng xəstəliyindən azad olub. İstəyirəm ki, onun bioqrafiyası haqqında sizə danışım. Louisa Hay 18 aylıq olanda öz ata-anası ayrılıb və 5 yaşında qonşusunda olan sərxoş bir kişi tərəfindən zorlanıb və İllər keçdikcə, həmin insan düzdür, 15 il həbsdə yatsa da, bunun həyatında bu zorlanma hadisəsi, bu təcavüz hadisəsi çox böyük iz qoyub və 15 yaşından artıq özünü çox dəyərsiz hesab edib, öz bədənini satmağa başlayıb və bir neçə müddətdən sonra, yəni desək ki, bu yola gəldikdən sonra artıq özünü müalicə etməyə başlayıb və görüb ki, mən başqa insanlarda sağalda bilərəm və hazırda həmin insan 85 yaşındadır və hətta xərçəngi belə düşüncələrin yoluna müalicə etməyə bacarıb. Və mən bu kitabla tanış olduqdan sonra istəyirəm ki, necə ki, Adəm Günəşin məhrəmiyyət eğitimini bağıraraq, ağlayaqla insanları çatdırmaq istəyirəm. Həmin bu Louisa Hay-in bu kitabı da bütün insanlara çatdırmaq istədiyim bir kitabdır. Və sizə də bu videonu izləyən hər kəsə xahiş edirəm ki, bu kitabı əgər alacaqsınızsa, bu kitabla əgər tanış olacaqsınızsa, ən az 5 nəfərin bu kitabı oxumasına vəsilə olun. Əgər özümüzü sevə bilmiriksə, ətrafımızda olan münasibətlərimiz də yaxşı şəkildə olmayacaq, tam olaraq özümüzü tapa bilməyəcək. Nə vaxt ki, özümüzü sevsək, ətrafımızda olan münasibətlər də çox gözələ doğru dəyişəcək və bizim ən böyük problemimiz var ki, sağlam olmaq və daha sağlam olacaq, daha gözəl istər münasibətlərdə olsun, istər dünyaya baxışımızda olsun, daha gözəl şəkildə həyatımıza davam edə biləcəyik, öz işlərimizdə, təhsilimizdə daha uğurlu ola biləcəyik.
Mən burada bir fikirə rast gəlmişdim. Əslində bu kitabda çox altından xətt çəkdiyim çox cümlələr var. Onu bir-birisinin üçün oxumayacağam. Bu cümlələrdən biri idi ki, əgər sən xəstəsənsə, əgər sən xəstələnmisənsə, demək ki, kimsə bağışlamamısan. Mən bu cümləni görəndə istəyirəm ki, bu cümləni yəni hər tərəfə yazım, insanlara çatdırım ki, əgər xəstəyik, içimizdə kiməsə qarşı bir kin var. Və ətrafımdan dönüb baxdığımda görürəm ki, həqiqətən də uşaqlıqda yaşadığı bir travma, kimisə bağışlamamağı onun çox ağır bir xəstəliyə tutulmasına səbəb olub. Təsəvvür edin, Louisa Hay o təcavüz olmuşdu və müəyyən bir yaşa gəlib çatanda uşaqlıq yolunda xərçəng xəstəliyi yaranmışdı. Necə də yəni bu təsadüf ola bilməz axı bu. Yəni necə də bizim düşüncələrimizin bizi xəstə etdiyinə bir misaldır bu. Və o müəyyən edir ki, əslində mənim içimdə olan kin məni xərçəng xəstəsi edib və bu fikirlərdən azad olmaqla o özünü müalicə etmişdi. Sizə deyim ki, bu kitabın daxilində bir çox tapşırıqlar var və bir çox başlıqlar var. Bu tapşırıqları siz bunlardan ən məşhuru, yəni bu tapşırıq ən məşhur güzgü qarşısına keçirsiniz. Özünüzü çox sevdiyinizi, mən özümü çox sevirəm. Bugün nə gözəl gündür, Allahım, çox şükür sənə. Çox sağ ol, ay çarpay, çox sağ ol ki, sən bugün mənə icazə verdin, mən yatdım. Çox sağ ol, nəfəs ala bilirəm, Allahım, çox şükür sənə. Yəni, əslində bu, ola bilər ki, həyatımızda nələrsə yaxşı getməsin. Bu fikirləri tez-tez özümüzə təlqin etməklə özümüzü daha yaxşı hiss edəcək. İnanın ki, mən bunu sınadım, yəni öz üzərimdə sınadım, gördüm ki, yaxşı təsir edir. Hər bölümün sonunda sizə bildirim ki, burada bir çox bölümlər var, istəsə sizin üçün oxuyum. Problem nədir? Problem hardan gəlir? Bu doğrudur mu? Biz indi nə edirik? Necə dəyişməli? Yenilik yaratmaq, münasibətlər, iş və hər başlanğıcın, yəni başlıqların sonunda özümüzə deməli olduqlarımız sözlər gəlir ki, onlardan birini sizin üçün oxumaq istəyirəm. Aha. Yaşadığım bu sonsuz həyatda hər şey əla, tamamlanmış və mükəmməldir. Daxilimdə hər gün, hər an dövr edən gücün daha da böyük olduğuna inanıram. Bu kainatda yalnız vahid zəkanın olduğunu bildiyim üçün müdrikliyə doğru yol açıram. Bütün cavablar, həll yolları, sağalma prosesləri və yeni yaradılmışları bu vahid zəkadan alıram. Bilmək istədiyim hər şeyin mənim üçün aşkarlandığını və bütün ehtiyaclarımı düzgün vaxtda, düzgün məkanda və düzgün ardıcıllıqla ödədiyimi bilirəm və bu gücə, bu zəkaya inanıram. Mənim dünyamda hər şey gözəldir. İnanın ki, bunu demək çox çətindir. Çünki sənin dünyanda hər şey gözəl olmaya bilər. Çünki sənin dünyanda çoxlu problemlərin, çoxlu borcların, işdən atıla bilərsən. Çox, yəni, hər şey düzgün yolda getmək bilər. Amma biz şüur altımıza inandırmalıyıq ki, mənim dünyamda hər şey gözəldir. Və inandırdığımız zaman artıq hər şey gözəl olmağa başlayacaq. Biz yaxşı düşünmüşük və həyatımızda hər şey yaxşıya doğru gedəcək. Bilmirəm bu kitab haqqında sizə nə qədər doğru fikrimi çatdıra bildim. Amma istəyirəm ki, bu mənim sadəcə yüzdə bir hissədir sizə çatdırmaq istədiyim. Amma ki, bu kitabla tanış olsanız, inanın ki, siz də başqalarına çatdırmaq istəyəcəksiniz. Louisa Hay'in Sən Həyatını Yaxşılaşdıra Bilərsən kitabı haqqında mənim fikirlərim bu qədər. Artıq videonun sonuna gəldik. Ümid edirəm ki, özünüzü sevəcəksiniz. Bu video onun özünüzü sevməyin başlanğıcı olsun və bu kitabda özünüzü sevmək yolunda böyük addım atmaq olsun sizin üçün. Özünüzü sevin, özünüzə dəyər verin. Məni izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı unutmayın. Dənərdəmiz, tanış dəniz, dalqalarla tanış dəniz.